şair olmaq istəməmişəm. İstəmişəm dərdlərimi xülasə bir şeirlərdə qoyam. Mən dərdimi demişəm şeirlərimdə. Mənim dərdim odur ki, dilim mənim canımdır. Bilirsiniz, mən sizə bir cümlə deyim, qurtarım. Ana dili dünyayı maddının, maddi dünyanın ifadəsidir. Vəxt ki, ana dilin alırsan, maddi dünyanı alırsan uşaqdan. Məsələn, sənə deyim, çörək deyəndə təndir gəlir, ot gəlir, xəmir gəlir, un gəlir. Ana gəlir, bacı gəlir, tamam o çörək. Hətta səngəz pəzxana gəlir, lavaş pəzxana gəlir. Dünya açılır bir dana çörək kəlməsinin, dən sənin gözünün qabağında. Yəni, dünyayı maddi ana dilində bu cür ip olur. Amma nan deyəndə, nunu əlifu nundir, bred deyəndə ingilisində də BR7-dir, bura qısırdır. Bizim uşaqlarımızı, sən Allah, gəlin, öldürməyin bu fikirləri, qoyun inkişaf eləsinlər, yaşasın bizim dilimiz və dil olaq, dilimizə vəfadar olaq. Qurban kəsim, hamımızı bağrıma basıram. Sağ olun. Əzizin əm sözümdür. Vətən şirin sözümdür. Bakı ürəyimdirsə, Təbriz mənim gözümdür. Təbrizi göz bəbəyi kimi sevən. Doktor İsmail Təbrizli. İsmail Təbrizli Təbrizli anadan olub. Hal-hazırda Bakıda yaşayır. Gəlin, onu qarşılayaq. Müzik